Kanala hoş gelmişsiniz. Maraqlı videolardan ve yeniliklerden haberdar olmak için kanala abone olmayı unutmayın. Videonun aşağısında öz fikirlerinizi bildirmeyi de unutmayın. İndi ise videoya geçeyim. Niderlandın Rotterdam şəhərində keçirilən Eurovision 2021 mahnı müsabiqəsinin final mərhələsində Azərbaycanı təmsil edən Samirə Əfəndiyə səs verən ölkələrin adları açıqlanıb. Son xəbər az qaynar infoya istinadla səs verən ölkələrin siyasını təqdim edir. 1. Rusiya 8 xal 2, Moldova 6 xal 3, Gürcüstan 5 xal 4, Ukrayna 3 xal 5, İsrail 2 xal 6, Albaniya 2 xal 7, İrlandiya 2 xal 8, İsveçrə 2 xal 9, Niderland 2 xal